Qəribə bağlılıq, sonsuz anlaşma. Bizim aramızda münasibətimiz elə idi ki, o heç vaxt eləməz, ona ürəyi onun yol verməz. Sözü söhbəti Quba əhlinin dilində gəzən sənətkarın ailə həqiqətləri. Sürpriz eləməyə həvəsi çox idi. Onun hər işinin inanın başında bir sürpriz olmalı idi. Necə yəni, mənim xəbərim olmalıdır, sən haradasan? O sözləri deyəndə mən yenə də qabullaya bilmirdim. 18 iyun, saat 12:40-da bir sevgi tarixçəsində.